Teşekkür ederim ve yeri gelmişken değerli dostumuz var bu Qərb bölgəsinin değerli gənc aşığı. Eyləşin Əldəy zəhmət olmasa mən gəldim dostumuzun yanına ki onu da bir səsinin sehrinə qulaq asaq. Gənc aşığımız Orxan Kamilov Qərb bölgəsinin çox değerli aşıqlarından olan özü burada olmasa da İlham Aslanbəylinin yadigarıdır kardeşimiz, mənəvi yadigarıdır, şəhirdidir, yetirməsidir. Buradan o dəyərli ağsaqqalımıza da salam deyirik. Salam söyləyirik. Orxan da cavan aşıqdır, davam edir o sənətə. Xoş gördük Yusuf kardeşimiz, xoş gördük. Elimiz obamıza xoş gələsiniz həmişə. Xoş gələsiniz, sən də təbiəti vəsf eləyən bir ifa ilə bizim ürəyimizə bir sərinlik gətirir bu istinin altında. İcazənizlə. Biri bu çimərliyin suyundan sərinləsə bilməsək də o səsimin şirinliyinlə bir sərinliyək. Mən də sizə ruhani havasının üzərində Azərbaycanı vəsf eləyən bir gözəl şeirlə, havalarla. Alqışlayın dostumuzu. Buyur qardaşım. Aşıq sənətini ürəkdən sevən, saz çalmaq istəyən tovuza gəlsin. Yadigar qalıbdı Aşıq Hüseyindən, söz almaq istəyən tovuza gəlsin. Aşıq Mirzə olmuş dillər əzbəri, tovuzda sevibdir hamı əkbəri. Məclisdə görərsən Kül Ələsgəri, güc görmək istəyən tovuza gəlsin. Mikayla bir fikir, Azaflının yurdu şendi çox şükür, Qəmcinin ustadı bayramdı zükür, tez bilmək istəyən tovuza gəlsin. Qaçaralaşan ay durnalar, asta qanat çalın gedin. Yara namə yazmalıyam bircə lələk salın gedin. O görünən savalandı, dəli könlüm havalandı. Dostlar aman içim yandı, bir qayğıma qalın gedin. De ki Azərbaycan, Bəhman olub sana heyran, mən gedirəm lələ gilyan bir qayğıma qalın gedin. Sağlık.
Uşaqlar hazırıq? Ay hə deyən dillərimiz var olsun.